sizə rəhbərliyini, Bolşeviklərin mədəni quruduğu tədbirləri idi. Görək, bu, həmsi bu gedən proseslər, Bolşevik rəhbərliyinin elədiyi proseslərdir, yəni mədəni quruduğu tədbirlərdir. Bunlar hamısı Birinci Dünya Müharibəsinə qədər olan belə deyim də, periodu idi, Birinci Dünya Müharibəsinə qədər olan gördüyü tədbirlər idi. Bəs görək, İkinci Dünya Müharibəsi üzrə. İkinci Dünya Müharibəsi əvvəlində gördüyü tədbirlərdir. Bəs indi görək, İkinci Dünya Müharibəsində SSR rəhbərliyi Azərbaycandan hansı faydaları gördü? Faydaları görmədi. Müharibənin qurtarmasında elən böyük rol Azərbaycan oynadı. Görəcəksiniz, Azərbaycan o rol oynayıb. Deməli, 1939-cu ildə sentyabr ayında Almaniyanın Polşaya hücum eləməsi nəticəsində İkinci Dünya Müharibəsi başladı. Deməli, Almaniya 1940-cı ilin sonuna qədər mən deyərdim ki, çox qısa müddət ərzində daha bir il içində çox qısa müddət... Əleyküm salam, əleyküm salam. Deməli, çox... Əleyküm salam, Şahmaz. Çox qısa müddət ərzində, deməli, mərkəzi Avropanın, bir də Qərb Avropanın işğal edib, yəni öz gücünə güc qatdı. Bütün deməli Avropanı işğal edib, İngiltərədən başqa, İngiltərə də Avropa sayıldığına görə İngiltərəni saymayar hələ. İngiltərədən başqa bütün Avropanı işğal elədi, yəni belə deyim də, Fransanı, İtaliyanı, Norveç, Finlandiya, İsveç, İsveçrə hamısını yəni işğal edib öz gücünə güc qatmışdı. Deməli, bundan sonra Sovet İttifaqına ildırım sürətli zərbə endirmək üçün Barbarossa planı hazırlanmışdı. Deməli, Barbarossa planına əsasən Almaniya 1941-ci il iyunun 22-sində SSRİ-yə hücum elədi. Bununla da, yəni SSRİ-yə hücum eləməsi ilə Almaniyanın təbii olaraq ki, SSRİ müharibəyə qoşulduğuna görə Azərbaycanda İkinci Dünya Müharibəsinə qoşuldu. Almaniya öz işğal planında xüsusilə Azərbaycan neftinə, ondan sonra onun strateji əlverişli mövqeyinə çox əhəmiyyət verirdi. Qafqazın idarə olunması planı da Rosenberg hazırlamışdı. Yəni Hitlerin ən güvəndiyi, ən inandığı insan Rosenberg Qafqazın işğalını bir də Qafqazın idarə olunması planı hazırlamışdı. Onun bu planına görə deməli, mərkəzi Tiflis olan, Tiflis şəhəri olan, mərkəzi Tiflis şəhəri olan Qafqaz Reis Komissarlığı qurulmalı idi və Azərbaycan Komissarlığı da ona tabi olunmalı idi. Tiflis Reis Komissarlığı ona. Bundan sonra Almaniya SSR-ni məğlub eləyib, Türk xalqları yaşayan bütün əraziləri zəhd eləyib, baxına, SSR-ni məğlub eləyəndən sonra bütün belə deyəndə türklərin, türk xalqlarının yaşadıqları əraziləri zəhd eləyib, özündən asılı olan Böyük Türkistan dövləti qurmaq fikrində idi. Böyük Türkistan. Və Azərbaycan da bütövlükdə bu Böyük Türkistan dövlətinə qoşulmalıdır. Yəni Çin səddindən belə deyək də Türkiyədə daxil böyük bir Türkistan dövləti qurulmalı idi. O Türkistan dövləti də Azərbaycan da daxil olmalı idi. Və o Türkistan dövləti Hitlerdən asılı vəziyyətdə olmalıdır. Bundan sonra Hitler Bakı neftini çıxarmaq üçün, emal etmək üçün, daşınmaq üçün, yəni neftə aid nə varsa bütün bu məsələləri həll eləmək üçün deyən görüm onlarda necə gedirdi? Kontinental neft cəmiyyəti. Hə, onlar da kontinental neft cəmiyyəti idi. Deməli, kontinental neft cəmiyyətinə xüsusi tapşırıq vermişdi. Almaniyanın baş qərargah rəisi Qafqaza hücum planını hazırladı və Edelweiss planına əsasən, Edelweiss planına əsasən. Deməli, Bakı 1942-ci ilə qədər, yəni ən gecdə 42-ci ildə zəbt olunmalı idi. Alman ordusu beləcə rusları, Bolşevik ordusunu Azərbaycan neftinə məhrum eləməli idi. Alman ordusu 1942-ci ilin yayında ağır döyüşlərdən sonra, çox ağır döyüşlərdən sonra Qafqazın şimal hissəsini ələ keçirə bildi. Qafqazın şimal hissəsini ələ keçirib Böyük Qafqaz dağlarına çatdı. Bu zaman ABŞ-la İngiltərə gəlib İran
İrana gəldilər və İranda öz belə deyim, ordusunu yerləşdirdilər. Deməli, İranda öz ordusunu yerləşdirən ABŞ-la İngiltərə Velvet planı iləri sürdülər. Deməli, Velvet planı nə idi? Əslində, Velvetin mənası ingilis dilində mənfəət deməkdir. Deməli, Velvet planı nə idi? Bu plana görə Qafqazda ağır müdafiə döyüşləri olmalı, aparıldığına görə, ağır müdafiə döyüşləri aparıldığına görə, Sovet ordusu öz ordusunu Azərbaycandan çıxarıb, Stalingradın müdafiəsini aparmalı idi. Yəni, Stalin öz ordusunu, Bolşevik ordusu, Rus ordusunu çıxardıb, əsas Stalingrad müdafiəsini aparmalı idi. Azərbaycanda isə, yəni Şimali və Cənubi Qafqazda, İngiliz və Amerika qoşunları yerləşdirilməli idi. Çünki bu onların planı idi ki, Azərbaycan neftinə bir növü sahib çıxsınlar. Amma, Stalin, Yosif Vissarionoviç Stalin buna razı olmadı. Niyə görə? Çünki Yosif Vissarionoviç Stalinin də Azərbaycana dair çox çirkin planları var idi. Çox çirkin və belə deyim də çox adım neysə ağzımızdan yaxşı söz çıxmaz. Çox çirkin planları var idi. Deməli, Stalinin planına əsasən nə olmalı idi? Qafqazda yaşayan bütün türk müsəlmanlar, bütün türk müsəlmanların hamısı kütləvi şəkildə köçürülməli idi Mərkəzi Asiya və Sibir çöllərinə. Görün bu Stalinin fikrinə baxın. Bütün Azərbaycanlılar, Ləzgilər, Çeçenlər, İnguşlar, yəni müsəlman, türk kim varsa hamısı köçürülməli idi Mərkəzi Asiya çöllərinə, bir də Sibirə. Təbii olaraq ki, bax, keçən dəfə Mirzə Fəxr Bağırovu mən pislədim. Dedim ki, Mirzə Fəxr Bağırov cəmaata qan qusturdu. Ziyalıları, 29 min ziyalını öldürmək nə deməkdir? Amma ki, Mirzə Fəxr Bağırov Stalinə qəti etiraz elədi bu məsələdə ki, Azərbaycanlıların köçürülməsi məsələsində qəti etiraz elədiyinə görə Stalin buna cəsarət eləyə bilmədi. Və Azərbaycan xalqını Mərkəzi Asiya köçürmək mümkün olmadı. Azərbaycan xalqı öz yerində qaldı, amma digər xalqların hamısını köçürdülər. Ləzgiləri, Çeçenləri, İnguşları hamısını köçürtmüşdülər. Müharibədən sonra onların hamısını buradan sürgün eləmişdilər. Sonra Nikita Xruşov gələndən sonra onların hamısı öz ellərinin obalarına qayıtdılar. Onu ümumi tarixdə, yəni ümumi tarixə inteqrasiya eləsək, belə görərik ki, deməli 1944-cü ildə müharibənin gedişində Cənubi Qafqazdakı xəyanət eləyən qüvvələrin Cənubi Qafqaz, Şimali Qafqaza çıxarılması planına əsasən Çeçenlər, İnguşlar, Ləzgilər hamısı bu ərazilərdən çıxarılıb sürgün olundu Mərkəz Asiya. Hətta Məsəti türkləri də sürgün olundular Mərkəz Asiya çöllərinə. Amma Nikita Xruşov geri gələndən sonra Stalin dövrünü pislədiyinə görə, Stalin dövrünü xəyanət adlandırdığına görə, Stalini də xəyanətkar adlandırdığına görə, onun əlaltılarını, Stalin əlaltılarının hamısını, yəni Beriyanı, Jukovu edam elətdirdi. Beriyanı, Jukovu edam elətdirdi. O Mərkəzi Asiya köçmüş bütün xalqları da geri qaytardı. Çeçenləri, Ləzgiləri, İnguşları öz ölkələrinə qaytardı. Bir dənə Meseti türkləri, yazıqları qaytarmadı. Bir dənə onlar Mərkəzi Asiyata qaldı. Yəni, bu ümumi tarixə inteqrasiya elədim ki, sizə ümumi bir görüş formalaşsın beyninizdə. Deməli, Mirzə Fəxr Bağırov Azərbaycanlılarınsa köçürülməsinə qəti imkan vermədi. Onun, bax, bu hərəkəti xoşuma gəldi ki, buna icazə vermədi. Sonralar yenə onun yaxşı hərəkətlər olacaq, mən gələcək dərslərdə sizə deyəcəm. Dağıstan əhalisinin isə, Dağıstan əhalisində deportasiya eləməlidir. Çünki Dağıstan da müsəlman daxil. Dağıstan əhalisinin isə deportasiya olunmasını o dövrün, yəni Dağıstan Muxtar Sovet Sosialist Respublikasının rəhbəri, ora rəhbəri eləyən Əziz Əliyev imkan vermədi. Yəqin ki, Əziz Əliyevi tanıyırsınız. Əziz Əliyev kimdir? Kimə nə deyər Əziz Əliyev kimdir? Əziz Əliyev Heydər Əliyevin qaynatasıdır, Zərifə Əliyevin. Əziz Əliyev Heydər Əliyevin qaynatasıdır, yəni Zərifə Əliyevin anatasıdır.
O da nəfər gəldi, Dağıstan rəhbəri seçildi. Deməli, Almanlar 1942-ci ildə ki, Şimali Qafqazın çox hissəsini zəbt edib Dağıstana yaxınlaşırlar. Bayaq dediyim kimi, Dağıstana yaxınlaşanda Dağıstan əhalisi vahimiyə, qorxuya düşərək evlərini tərk eləməyə başladılar. Qadınlar, qocalar, uşaqlar, cavanlar, yəni kim varsa hamısı dağlara qaçmağa başladı, dağlara pənah aparmağa başladı. Dağıstan da tam işğal olunsaydı, təbii olaraq ki, Bakıya yol açılacaqdı. Ona görə də Dağıstanın işğalını dayandırmaq üçün Dağıstana rəhbərliyi kimə etibar eləyək? Dağıstanı necə eləyək ki, əldə saxlayaq fikri rusları çox çaşdırmışdı. Ona görə də Bolşevik hökuməti, yəni ki, Stalin çox fikirləşir. Sağ ol, Stalin çox fikirləşəndən sonra, çox götür-qoy eləyəndən sonra Dağıstana rəhbərliyi tapşırır Əziz Əliyevə. Başqa çarə tapmır da, baxır ki, Əziz Əliyevdən başqa yoxdur. Heç öz gürcülərinə də güvənmir. Ha. Stalin öz gürcülərinə də güvənmir. Və Dağıstana rəhbərini tapşırır Əziz Əliyevə. Əziz Əliyev də gələn kimi bütün Dağıstan əhalisini yığaraq belə bir çıxış edir, gərəkli olsa qocalarda, qadınlarda, uşaqlarda hər biri əsgər və səngər olmalıdır Almanlara qarşı. Əsgər və səngər olmalıdır. Əgər xalqda birlik olsa, bu xalqı məğlub eləmək olmaz. Və o xalqa münazətində deyir ki, doğma Qafqazı müdafiə eləmək, düşməni dağlarımıza buraxmamaq vəzifəsi ancaq bizim boynumuza düşür. Yəni, bizim boynumuzun borcudur ki, düşməni Qafqaz dağlarına buraxmıyor. Məhz onun bu çıxışından sonra əhali öz yerinə, o yorduna, obasına qayıdıb, Şimali Qafqazda, Dağıstanda səngərlər qazıb, cəfə xətti qurmağa başlayırlar. Bundan sonra artıq Almanların yəni Şimali Qafqazı zəbt eləməsi çətinləşdi. Belə Azərbaycanlar olub. Sonra bunu tək belə deyir. Bundan başqa Azərbaycan xalqı faşizmə qarşı mübarizədə də fəal iştirak edib. 700 min Azərbaycanlı müharibəyə gedib. 700 min az deyil, 700 min Azərbaycanlı müharibəyə cəlb olunması nə deməkdir? Bundan başqa Azərbaycanlardan və ya belə deyək də Azərbaycandan 402, 271, 223, 416-cı atıcı diviziyalar qurulub. Deməli, Azərbaycan döyüşçülər müharibənin əvvəlində, müharibənin lap başında, Brest qalasının müdafiəsində çox fəal iştirak ediblər. 1941-ci ilin sonunda Novqorodun Putinka kəndi var idi ki, bu Putinka kəndi ruslar üçün dönüş nöqtəsi idi, deyək də belə. Putinka kəndindəki uğrunda döyüşlərdə İgidlik göstərdiyinə görə Azərbaycanlı İsrafil Məmmədov ilk dəfə Sovet İttifaqı qəhrəmanı adlanır. Yəni, 2-ci Dünya Müharibəsində Azərbaycanlardan ilk dəfə Sovet İttifaqı qəhrəmanı adı alan İsrafil Məmmədovdur. Novqorod şəhərinin Putinka kəndi oğludur, hansı ki çox strateji əhəmiyyətə malik idi. Bundan başqa Moskva döyüşlərində fərqlənən bölmə komandiri vardı, tank bölməsi komandiri Həzə Aslanov, Qırmızı Ulduz ordeniylə təltif olunur. Ondan sonra Leningradı havadan qoruyan təyyarəçi Hüseyin Bala Əliyevin igidliyi bütün SSR-yə yayılır. Nəinki SSR-yə, Avropada belə onu tanıyırlar ki, yəni Hüseyin Bala Əliyev kimdir? Yadınızdadır, Birinci Dünya Müharibəsində Fərrux Ağa Qayıbov. Rusların paytaxtını qoruyurdu. Vilnius səmasında 3 dənə Alman təyyarəsini məhvələyib. Sonunda özü şəhid olmuşdu. Bax elə. Görürsünüz, burada da Hüseyin Bala Əliyev Leningrad şəhərinin blokadadan qutarmaq üçün, bir də Leningrad şəhərinin səmadan qorumaq üçün o qədər igidliyi göstərmişdi. Onun igidliyi bütün həm Avropada, həm də bütün SSR-də yayılmışdı. Hamı onu tanıyırdı. Deməli, Qafqaz cəbhəsində ağır vəziyyətlə bağlı olaraq 1942-ci ildə Cənubi Qafqaz Respublikalarında hərbi vəziyyət elan olundu. Çünki çox vəziyyət ağır idi. Artıq
demək olar ki, almanlar, fikirləşin ki, almanlar Akustafiya Qazağa daxil olmuşdu, Gəncəyə daxil olmuşdu. Deməli, oradan Bakıya gəlmək nə idi ki, heç nə idi. Ona görə də hərbi vəziyyət elan olundu və Bakı ətrafında istehkamlar qazıldı. 416-cı milli diviziyamız Şimali Qafqazın azad edilməsində böyük rol oynadı. 416-cı milli diviziya və diviziya Taqanrogun azad edilməsində göstərdiyi xüsusi igidliyə görə Taqanrog diviziyası adını aldı. Taqanrog diviziyası adını aldı. Tuapsi uğrundakı döyüşlərdə Maryaka ne bilir Azərbaycan? Neyse de Maryak. Maryak Qafur Məmmədov. Gəmici. Hə, gəmici. Gəmici deyək də. Qafur Məmmədov igidlik göstərdi və ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Deməli, Stalinqrad cəbhəsində Həzi Aslanov tank alayı düşmənə ağır zərbə vurdu. Və buna görə də birinci dəfə Sovet İttifaqı qəhrəmanı adını aldı Stalinqrad cəbhəsində. Düşmənin elə bir Stalinqraddan çıxarılmasında böyük rolu, ən böyük rolu 80%-ını Həzi Aslanovun tank briqadası. Ona görə onu birinci dəfə Sovet İttifaqı qəhrəmanı adını verdi. Sonra Həzi Aslanovun tank briqadası 1944-cü ildə Belarusun 508 dənə yaşayış məntəqəsini azad elədi və o ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü ikinci dəfə. Amma ki, bu fərmanı 1991-ci ildə imzaladılar. Yəni, Həzi Aslanov düzdür, 508 məntəqəni, Belarusiyanın 508 məntəqəsini azad eləsədir, amma bunu bu Sovet İttifaqı qəhrəmanı adını ikinci dəfə ona 1991-ci ildə təsdiq elədilər. Amma verilib 44-də, təsdiq olunub 91-də. Həzi Aslanov yeganə generalı idi ki, yegana, bütün rusların, azərbaycanların içində dəxli yoxdur. SSR-də yegana general idi ki, 33 yaşında general-mayor rütbəsi almışdı. Həzi Aslanovdan qabaq heç kim SSR-də 33 yaşında, cavan yaşında general-mayor rütbəsi almayıb. Həzi Aslanov özü 1910-cu ildə Lənkəranda anadan olub. 41-də birbaşa müharibəyə qoşulub, 43-də general-mayor rütbəsi alıb, göstərdiyi igidliklərə görə. Heç kim ondan qabaq elə cavan yaşda general-mayor rütbəsi almayıb SSR-də, heç vaxt olmayıb belə bir şey. Bundan başqa, təkcə bunlar deyil, Ziya Bünyadov Polşanın və Çexoslovakiyanın azad edilməsindəki qəhrəmanlığına görə Ziya Bünyadov, tarixçi Ziya Bünyadov, Azərbaycan tarixini yazan Ziya Bünyadov Polşanın və Çexoslovakiyanın azad edilməsindəki qəhrəmanlığına görə Yusif Sadıqov Berlin uğrundakı döyüşlərində Reyxstagın alınmasına görə, hətta Reyxstaga bayrağın sancılmasına görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Ümumiyyətlə, müharibə dövründə 121 Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 121 Azərbaycanlı. Tək, yəni bu, belə deyim desə, diviziyadır, alaydır, tank briqadasından deyil. Onu sizə deyim ki, Azərbaycanlar partizan hərəkatına, antifaşist hərəkatında da böyük fəallıqla iştirak ediblər. Bax, məsələn, Yugoslaviyada, Yugoslaviyanı bilən var uşaqlardan. Yugoslaviya haradır? Desəm, bilən ya, Avropada, ölkədə, Avropada. Bax, indi Yugoslaviya haradır. İndi mən sizə deyim də Yugoslaviya haradır. Eldar müəllim. Kimdir bu? Kifad Məmə, sənsən? Bəli, mənəm Eldar müəllim. Salam. Əleyküm, salam. Sağ ol, şükür Allah. Necədir? Mən dərs başlayandan sizi dinləyirəm. Alo, bircə dəqiqə. Fikirləşirəm, görüm uşaqlardan müraciət eləyib nə soruşacaqsan. Bugün deyəsən sizə əsas ən çox öz payınıza düşüb danışmaq. Bu ikinci dünya müharibəsində Azərbaycanlıların qəhrəmanlıqlarını başa salıram ki, qoy öyrənsin. Başa düşdüm Eldar müəllim. Azərbaycanlılar nə qəhrəmanlıq göstərir? Çox yaxşı Eldar müəllim, çox yaxşı. Yaxşı, uğurlar sizə. Şagirdin sayına da baxdım. Oldu, mən dinləyirəm dərsi. Sağ olun. Sağ olun. Hə, uşaqlar, indi kim mənə deyə bilər ki, Yugoslaviya haradır? Bilmirsə mən sizə deyim Yugoslaviya. Yugoslaviya
Mən Bosniya, Xorvatiya. Ay, sağ ol, düzdür. Avstriya Macaristan imperiyasının parçalanmasından sonra yarandı. Deməli, hal-hazırda Bosniya Hersegovinadır, Xorvatiyadır, Serbiyadır, Çernogoriyadır, Albaniyadır. Bax, bu ölkələr var. Bu ölkələr Yugoslaviyanın parçalanması nəticəsində 90-cı illərdə meydana gələn dövlətlərdir. Onun yerində o dövrdə bu dövlətlərin hamısı bir olub, adı Yugoslaviya olub. Və o Yugoslaviyanın Yugoslaviyadakı partizan hərəkatında bilirsiniz də mindən çox faşist zabitini məhv eləyən, çox sayda insanı faşist əsirliyindən mindən çox faşist zabiti nə deməkdir? Zabit ha. Çox sayda da insanı faşist əsirliyindən qutaran Mikhailo ləqəbli Mehdi Hüseynzadə. Mikhailo ləqəbli Mehdi Hüseynzadə. Böyük qəhrəmanlar göstərir. 1944-cü ildə o həlak olub. 44-cü ildə həlak olub. Amma 1957-ci ildə ona Sovet İttifaqı qəhrəmanı adı veriblər. 1957-də ona Sovet İttifaqı qəhrəmanı adını veriblər. Bundan sonra Fransada əsir düşər ki, bundan başqa, baxın, o adam, bu da çox vacibli bir insandır, çox. Deməli, 1944-cü ildə, yox, 1944-də yox, Fransada əsirlikdən, Fransadakı, deməli, faşist konsular yerindən qaçıb, partizan hərəkatına qoşulan Əhmədiyyə Cəbrayılov var, Əhmədiyyə Cəbrayılov. O dövrdə ona, müharibə dövründə Əhmədiyyə Cəbrayılova xargo da deyirdilər, xargo. Və ya Armed Mişel deyirlər, iki adla o belə ad qazanmışdı. Bir onun adı xargo idi, bir də Armed Mişel idi. Deməli, Armed Mişel və xargo idi. O, Fransada o qədər çox igidlik göstərmişdi ki, Fransada o qədər çox zabit, faşist zabitini məhv eləmişdi ki, deməli, Fransada ona ən hərbi, ən yüksək belə deyim də mükafat verilmişdi. Deməli, o mükafatın adı müsad deyəcəm sizə. Fəxri Legion, Fəxri Legion adı verilmişdi. Bu Fəxri Legion nədir? Fəxri Legion deməli paradda, qələbə paradında və ya ordu paradında və ya respublika paradında əsgərin generaldan qabaq getməyə hüququ var idi. Yəni bu Fəxri Legion adı hər kəsə verilmir. Fransada 4-5 adama verilib. İndiyə qədər Fransa tarixində 4-5 nəfərə verilib. Onlardan bir Əhmədiyyə Cəbrayılovdur ki, o Əhmədiyyə Cəbrayılov ki, hansı ki Fransanın azad olunmasında çox böyük rol oynayıb partizan hərəkatında. Ona görə ona Fəxri Legion adı verilib ki, generaldan qabaq hərbi paradda geçsin. Hətta mən sizə belə bir şey deyim. Charles de Gaulle var, Fransanın prezidenti Charles de Gaulle. Charles de Gaulle 1958-ci ildə prezident seçilir Fransada 1958-də. Sonra 1958-də prezident seçiləndən sonra Esseriyə səfər eləyir. Esseriyə səfər eləyir. Bu Charles de Gaulle-un də özü şeydə müharibədə iştirak eləyir. Bu 2-ci dünya müharibəsi. Gələndə deyir ki, görün necə adam olur. Xruşova deyir ki, Nikita Xruşova. Esseri rəhbəri Nikita Xruşova deyir. Sizin burada Armed Mişel var, xargo, Əhmədiyyə Cəbrayılov. Mənə onu tapın da zəhmət olmasa. Və Əhmədiyyə Cəbrayılova xətrinə o Bakıya gəlir. Bakıya gəlir. Fransanın prezidenti Charles de Gaulle. Və onunla xüsusi görüşür. Xüsusi görüşür. Ha. Görün onu necə Fransa xalqı yadına çıxardı. İndi yadına çıxardıblar. İndi o Emmanuel Macron'dur, nə bilim Macron'dur, nədir. Onlar da indi qudurublar. Amma onu o dövrdə tanımayan yox idi. O dövrdə Əhmədiyyə Cəbrayılovu tanımayan yox idi. İkinci Qarabağ müharibəsindən, müasir dövrdən sizə bir misal verim. Müharibəyə... Deməli, çox insanlar müharibəyə gedən cavanlarımız, deməli, çoxusunun mən belə tarixinə baxıram, atalar da 1-ci Qarabağ müharibəsində döyüşənlərdir, qazı olanlardır. İndi onların da oğlu 2-ci Qarabağ müharibəsində döyüşüb, ya qazı olublar, ya şəhid olublar. Görün necə tarix gətirib özünü şey eləyir ki, Əhmədiyyə Cəbrayılovun oğlu 1-ci Qarabağ müharibəsi başlayanda 90-cı illərdə. 1-ci Qarabağ müharibəsi başlayanda Əhmədiyyə Cəbrayılovun oğlu Mikhail Cəbrayılov,
Əhmədiyə Cəbrayılovun oğlu Mikail Cəbrayılov. Birinci Qarabağ müharibəsində polkovnik rütbəsində daxil işlər nazirində işləyən bir adam idi. İstəsəcə müharibəyə getməz. Müharibəyə gedir. Orada şəhid olur. Neçə yüz ermənini məhv eləyir, neçə yüz ermənini. Və ilk dəfə 13 nəfərə Sovet İttifaqı Azərbaycan Milli Qəhrəmanı adı verilir 90-cı ildə. Azərbaycan Milli Qəhrəmanı. O 13 nəfərin içində şəhadətindən sonra, yəni şəhidliyindən sonra Mikail Cəbrayıl onda da olur. Qəhrəman atanın qəhrəman oğlu. Atası da Sovet İttifaqı Milli Qəhrəmanıdır. Balası da Azərbaycan Milli Qəhrəmanı adı aldı. Görün. Yəni, həqiqətən də belə deyim də ot kökü üstündə bitərdir. Həqiqətən də belədir. Dərsdən görə haraya ayındıq, haraya getdik, çıxdıq. Amma çox belə interes, bəlkə də çox adam Mikail Cəbrayıl onun açı adını da bilmir. Amma bunu bilmək bir borcdur. Bunu bilmək bir borcdur. Mikail Cəbrayıl onun adını. Əhmədiyə Cəbrayıl onun oğludur. Yəni, bunları bilmək lazımdır. Deməli, bundan sonra belə deyim də sizə, hə, təkcə bu partizan hərəkətləridir, yəni qurulan birliklər bunlarla qutarmadı. Deməli, hətta Azərbaycan 1941-ci ildə müharibə başlayanda Azərbaycanda hər şeydə bütün işlər ancaq müharibə tələblərinə uyğunlaşdırılmışdı. Hər şey. İş saatı 8 saatdan 11 saata çıxarılmışdı. Ərzaq və sənaye məhsullarının, yəni ərzaqın və sənaye məhsullarının verilməsi ancaq talon sistemindən tətbiq olunurdu ki, cəbhəyə daha çox ərzaq lazım idi. Orduya gedənləri, orduya, bütün kişilər orduya getmişdi ya, orduya gedənləri qadınlar və yeniyetmələr əvəz edirdi. Görün bizim qadınlarımız nələr edib, yeniyetmələrimiz nələr edib. Kişilər müharibəyə getdiyinə görə, müharibə illərində qadınlarımız həm neft sənayesində, həm də ağır metallurgiya sənayesində çalışmaq. Və bu qadınlarımız, bu neftçilərimiz müharibə dövründə SSRİ-yə 75 milyon ton neft, 22 milyon tonda benzin verir. Bu da o dövrdə Sovet İttifaqının neft hasilatı üzrə neftin 4-də 3-ü səsini Azərbaycan verib, neftin 4-də 3-ünü. Benzin isə 90%-ni Azərbaycan verib. Yəni, tankların, ondan sonra təyyarələrin, qırıcı təyyarələrin hamısının neftini, benzinini Azərbaycan verib. Bundan başqa Azərbaycanda Katyusha raketi, Yak-3 qırıcı təyyarəsi, Shpagin pulemyotu ümumiyyətlə 130 hardasa bir 130 dənə silah-sursat istehsal olunub Azərbaycanda. Hardasa 130 dənə. Bir də onu bir dənə yadınızda saxlayın. Müharibələrdə Azərbaycanda iki dəmir yolu iş xətti işə salınıb. Biri Culfa Mincivandır, bir də Səliyan Neftçalı dəmir yolu xəttləridir ki, bunlar işə salınıb. Çox mənə belə gəlir ki, yaxşı maraqlı dərs idi. Mən elə fikirləşirəm. Maraqlı dərs idi. Yəni həqiqətən də indi özünüz gördünüz ki, necə Azərbaycanlı qəhrəmanlar